Salam əziz idman sevərlər, Fotoplus verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü qonağım Tokyo 2020 yay olimpiya oyunlarında Fransanı təmsil edən əslən azərbaycanlı boksçu Murad Əliyevdir. Murad, necəsən? Xoş gördük səni Azərbaycanda, vətəndə. Yaxşım, çox sağ ol, nə edirsən, istirahatın necə keçir? Çox gözəl, çox sevindim ki, Azərbaycana gəldim. Instagram səhifəndə gördüm, bir çox məkanları gəzirsən. Deyəsən, Bakıda yaşayan dostların çoxdur. Bakıda yaşayan dostlarım çoxdur. Gəldim elə... Mənə gözəl yerlər apardılar. Bütün bu Bakının gözəl yerinə getdik. Çalışırıq ki, bütün yerə çatdıraq, amma belə vaxt barədən biraz az olur. Neçə günlük buradasan? Mən 2 həftəlik üçün gəlmişəm. Amma hər gün istəyirəm uzadam. Vaxtı ki, biraz da çox qalam. Amma mümkün deyil, ona görə ki, qayıtmalıyam, döyüşüm var avqust ayda. İlk dəfədir Bakıdasan? İkinci səfərdir. İlk dəfə nə vaxt gəlmişdin? 2017-ci ildə, 5 il bundan qabaq. İndi də 21 yaşda gəlmişdim, indi 26 yaşda. Bəs nə yaxşı Azərbaycan dilində çox rahat səris danışırsan? Bizdə valideynlər, atamla anam qoruyub bu mədəniyyəti. Yəni, çalışıb ki, həmişə birimizi unutmayaq. Mən də çox fəxr edirəm ki, Azərbaycanda belə danışıram. Demək də öyle 100% gözəldir, amma çalışıram, hər gün üstündə işləyirəm ki, daha bundan da qəşəng danışam. Əslində sən örnəksən, bir çox Azərbaycanlı idmançılar üçün də və insanlar üçün də burada doğulub böyüyüblər, amma doğma dillərini bilmirlər. Amma sən demək olar ki, heç bir əlaqən olmayıb Azərbaycanla, cəmi ikinci dəfə gəlirsən. Ümumiyyətlə, hansı dəyişiklikləri hiss elədin? İlk dəfə 2017-də gəlmişdin. Bakı çox gözəlləşib, müasirləşib, inkişaf eləyib. Çoxlu-çoxlu belə evlər, binalar, buildinglər tikilib. Çox gözəldir. Adam da yollar da düzəlib. Adam da gəzəndə fəxr edir ki, yəni Bakıdadır. Elə bil Avropada özünü hiss edirsən. Sən Rusiyada doğulmusan və 6 yaşında Fransaya köçdün. Bu haqda istərim danışardın. Mən Moskvada doğulmuşam. Sonra 6 yaşda valideynlərlə getmişim Fransaya. Orada demək böyümüşəm, bütün yanıma həyatım oradadır. Atam boksçu olub, deyib ki, bir dənə oğlu olsa da boksçu olacaq. Belə talih deyib ki, mən birinci oğul olmuşam. Yəni, tək yəni, bir dənə oğlu var, yəni, başqa qardaşım yoxdur da. Belə balaca vaxtdan həməşə məşq, mənim trenerim olub, yəni bugünə kimi orada trenerimdir. Boksu ümumiyyətlə Fransada başlamışsan, yoxsa Rusiyada? Yəni həvəsin, məşqlər deyirdin atanla birlikdə? Məşqlər, yəni uşaq vaxtdan başlamışam, yəni doğulmaq vaxtından da deyə bilərəm. Sonra belə birinci səfər yəni, boks məktəbinə gedəndə 8 yaşda olardım. Həm məşəqatam mənim üstümdə dururdu, məşq elətdirdi, məktəbdən gəlirdim, sunkamı, yəni dərs sunkamı qoyub, idman sunkamı götürüb, gedirdim yəni məşq orada axşama kimi. Həm məşəqatam sağ olsun üstümdə durub, çalışıb ki, oğlu boksu qəşək öyrəcənsin, gözəl boksçu olsun. Onu bilib ki, gələcəkdə yəni Azərbaycanın adından çıxacaq dünya meydasına. Baxmayaraq ki, Fransada böyümüsən, bəs başqa hansı adətləri, məsəl üçün bayramları və yaxud yeməkləri hamısını orada həyata keçirdirsiniz? Bəli, anam həməşə, yəni yadımda gəlmir ki, xarici yemək pişir, həməşə Azərbaycan yemək yemişəm, dırnaq yeməyə, xaşdə deyilə, xaşa kimi. Yəni, bizi Avropalılar üçün bir başqa cürə gələ bilər o yemək, amma mən o yeməkləri gəlmişəm yeməyə, çox da sevirəm, sonra papa, Azərbaycan himini öyrənib, bütün həməşə idmançılarla, Azərbaycan bayrədə nə gedir, onunla oturub məlumatlar verir həməşə. Bəs burada gəlmişsən, indi istirahatdəsən, yəqin ki, dostlarınla desən, gəzirsən, restoranlara da çox gedirsiniz və Azərbaycan yeməklərinin təamlarını dadırsan da, ən çox hansı yeməyə sevirsən? Ən sevdiyim yemək mənim üçün belə çox sadədir, amma o yeməyə ömür maxına kimi yiyə bilərəm. O yeməyə çox sevirəm. İki yeməkdir. Biri şirin çaydır.
hasatta. Onu yeməklərindən azad tutursun. Biri də pomidor yumurta. Pomidor yumurta. Bəs bu sənin çəkivə təsir edir ki, burada məsəl üçün hər yeri gəzirsən, yarışın olacaq. Mən ağır çəkəndə, yəni məndə limit yoxdur, amma özüm üçün limit saxlayıram ki, çox kökəlməyim. Yəni biləm də bədən estetikdə də gözəl olsun, onun ki, mən orada döyüşəndə kök olmayım da. Yəni təsir edir, məşq eləməsəm, bir ildə gəzsəm heç nə, onda kökələrəm, amma mənlik kəftəlikdə yeyirəm. Yəni burada da idmanla qalmam, zala gedirəm. Yəni özümə baxıram da, harada olsun. Hətta istirahətdə məşq edirsən burada. Bir azərbaycanlı kimi, Fransa kimi bir ölkədə millinin heyətinə düşdün, olimpiyadada iştirak elədin. Yəqin ki, çox çətinliklər olub. Çünki müəyyən məsələləri biz bilirik, bizim mənfur düşmanlarımızın lobbisi və s. Düzdür, yəni hər idmana baxmayaraq yığmağa düşmək çox çətindir. Yəni, çoxlu-çoxlu nəticə göstərməlisən, göstərməlisən ki, olimpiyada elə bir getsənsə, Fransanı təmsil edirsən. Fransanı təmsil edirsən. Orada da yəni bütün dövlət sağa baxır. Mən yəni, deməkdir ki, görürlər ki, Azərbaycanlı Fransadan, belə fransız mən sayılmıyorum da, Azərbaycanlı Fransadan, yəni bundan qalacaq, baxın. Yəni çox belə də məsuliyyət də çox olur. Yəni hər şey çətindir, amma onun gözəlliyi bundadır da. Ki, axıra kimi getmək, onda bəhrəsini görmək. Azərbaycan mediası sənə daha çox olimpiyadadan sonra tanıdı. Məlum qalmaqallı məsələdən sonra necə oldu onun sonu? Məni bu hadisdə yəni daha da tanındım. Ona görə ki bir də boksun bir də növü var. Çox belə cığal idmandır. Həməşə korrupsiya olur. Kinolara da baxdım sən. Yəni bu legendiya kimi girib istoriyada bu barədə. Mən də bilirəm ki, boksda mən balaca vaxt olanda gördüm bokslar döyüşürdü, uduzurdu. Döyüşürdü, uduzurdu, bağışlayın. Amma obisinə verirdilər, gələ məni. Mən də baxdım, deyirəm ki, mənim başıma o iş gəlsə çox pis olaram. Elə də bildim ki, yəni elə də oldu. Elə bildim ki, yəni axır tezi olacaq, belə də vacib yəni turnirdə mənim başıma gəldi. İstəyərdim də başqa turnirdə olsun. Yəni belə rejim almaz idim də, amma olimpiyadada oldu. Çox pis oldum. Ona görə bütün ömrümü əsirləmişəm bu idman üçün. Çox şey qurban vermişəm. Amma talihimdir ha, yəni bundan barışmalıyam, deməliyəm ki, sən çox uzaq görənə olmaq lazımdır ki, demək lazımdır ki, hə, bu mənim başıma gəlir, yəni orada linin yanında mən oturmuşdum, pis olmuşdum, amma fikirləşdim ki, yəni burdan duruf getmək lazımdır ki, gələcək üçün. Növbət və addım atmaq üçün. Yəni, bəlkə də sən həmin olimpiyadada medal qazansaydın, bu qədər gündəmə düşməyəcəkdin. Yox, yəqin olardı, ona görə ki, mən ağır çəkirəm, yəni deyirdim də, Azərbaycanlıyam, amma Fransanın adından çıxıram. Yəni, Belə də tanınardım, amma Allah elədi ki, talihim belli oldu da. Daha sonra peşəkar boksa keçdin və artıq 4 döyüşün olub, səhv eləmirəmsə, 4-ü də qələbə ilə nəticələrim. Yəni, mən olimpiyadadan sonra çoxlu-çoxlu təhliflər gəldi ki, profesional boksda kontraktlar gəldi. Mən də baxırdım da kontraktlara, onun üçün orada baxmaq lazımdır, nə tərdi, nə yazılıb. Orada da bir dənə Azərbaycanın promosiyonu var, mənə kontrakt göndərdi. Belə deyim ki, yəni öz millətdir. Mən çox öz millət sevirəm. Xoşuma gəlir həmişə yəni qələbçilikdə bir yerdə olaq. Əlaqəmiz bir yer həmişə güclü olsun bir yerdə. Yəni gördüm ki, Anaraxuzanda mənə belə kontrakt göndərib. Atama dedim, danışdıq, görüşdük. Gördüm ki, çox gözəl insandır. Bir fikirləşirik. Yəni fikrimiz birdir. Mən yəni ikimiz də tutur da çatdırız da. Tanış olan kimi naturalın yəni feeling oldu da birbirimizi tutduq. Yəni hələ də dedim ki, atama bundan qol çəkəcəm. Yəni çox da sevindim. Bu gün də peşman deyiləm onun üçün. Qardaşıma da salam deyirəm. Çox sevinirəm ki burdan salamlayıram. Bir yerdə yəni
bu yolu gediriş. Azərbaycanlı idmançılardan necə Avropada tanıdığın dostların var? Hansılarla görüşürsən, əlaqə saxlayırsan? Fransaya idmançı gələndə, yəni mən bağışlayın, hamısının adlarını tanımıram. Onun üçün biraz çətindir. Amma Fransaya yəni kim idmançını ayağa düşəndə, yəni zbor, bilməm güləşdə zaten, biz gedib baxmışıq həməşə, dəstək eləmişik. Bir də nətər deyim, Azərbaycandan nə edir, Azərbaycandan qıraqda, Avropada. Biz həməşə onunla əlaqədə olduq. Məsəl üçün, hansı idmançıları tanıyırsan, məşhur Azərbaycanlı idmançıları? Tanıyıram Toğrul Əskərov. Mən çox idmançı tanıyıram, amma üzdən tanıyıram da. Ad üçün çətindir biraz yadında saxlamaq, amma çox üzdən tanıyıram. Başqa hansı idman növlərinə marağın var? Başqa idmanlar, yəni... Yəni, boksçu olmasaydı, məsələn. Yəni, yenə bu boks dava ailəmdə yəni qalır. UFC-də maraqlanıram, sonra sevirəm, Formula 1 elə burada Bakıda oldu, baxdım. Yəni, mənə ləzzət elədi ki, həməşə yəni, baxanda deyirim ki, bəlkə bizim dövlətdə də ola bilər. Elə o da oldu, yəni, çox sevindim, sonra futbola baxıram, judoya, güləşə. Messi-ni izləməyə getmişsən? Hə, getmişəm. Həm çox dəfə Parc des Princes-də olmuşam. Yəni, oranın stadionun adıdır. Hı-hı. Hə, yəni, burada Liga Çempionu olanda da orada olmuşdum. Çempionlar Ligası. Hə, Liga Çempionu. Yəni, nə maraqlı var yaxın, gedib baxıram. Azərbaycan klublarından? Azərbaycan klubundan birini tanıyıram, o da Qarabağdı. Ona görə ki, Avropada nəticələr çox olur. Elə də tanınır. Onun üçün UEFA Kupda həməşə deyə bilək ki, iştirak edir. O da bizim fəxrimizdir. Murad, növbəti yarışla vaxtı və hazırlıqları necə keçir? Gələn döyüşüm avqustun axırıdır. Yəni, bu iki həftədən sonra gedirəm Fransaya. Yəni, Sunkam Qavqaram gedirəm Tenerifə. Tenerif, yəni Kanariya adalarına. O məşqim orada keçir. Ona görə ki, dəli məşq toplanırsın. Kadr çox gözəldir. Orada da, yəni, adadır da, başını 100% fokus olursan ki, yalnız idmanı. Yəni, idmanı. Mən idmanı eləm, 7 gün üstə 6 günün eləyirəm, 7-ci gün, yəni, bazar günü dincəlirəm. Belə, yəni, çox çətin gündə 2 dəfə, yəni, ürəkdən idman eləm. İnşallah növbəti döyüşündə qələbənə nəticələr. Çox sağ ol, çox sağ ol. Fotoplus verilişində idmançıların idmandan kənar bacarıqlarını nümayiş etdirib. Bəs sənin idmandan kənar nəyə marağın var? Mənim çox marağım var. Yəni, deyirəm ki, ən bir dənə marağın olur, odur mod bayrağı. Yəni, dəb bayrağı. Yəni, paltar geyimdə var. Çox sevirəm, stilizm. Yəni, adam nətəri paltar onu ruhunu dəyişə bilər, bir din dəyişə bilər. Onun üçün
çox maraqlıdır. Sənin geyim tərzlərin də oradan da seçilir, həm şəkillərindən bəllidir. Özün məşğul olursan, yoxsa hansısa bir stilistlərə müraciət edirsən? Yox, məndə no stylişəm, stilist yoxdur. Özüm öz zövqümdən, fikrimdən nə görürəm, onda həni elə bildiyim ki, bir kombinasiya yaradırsan. Avtomatik beynimdə o paltarlar görəndə nətər olur. Mən də həmişə geyinəndə bilmem belə özün hiss edirsən. Naturalda hə, yəni beynimdə gəlir də o planı nətər geyinmək lazımdır. Mən indi sənin əynində bir köynək görürəm, orada sənin soyadını görürəm. Bunu necə, bunu özün hazırlamısan? Bu mən çox yəni bu yenə sevdiyim üçün dedim ki, mən də öz brendim olardı. İndi birinci yanı çıxış oldu t-shirt, t-shirtdən başladım. Belə şəxsi brend yaratmışam. Hə, şəxsi brend yaratmışam. Belə paylaşdım, hamı baxdı, çox bəyəndi. Yəni mənə hər gün Instagram-a çoxlu mesajlar gəlir ki, t-shirtini hardan ala bilək, nətər eləyək. Mən də deyirəm ki, hələ produksiyada deyil də, yəni sağ buraxılışda. Sadəcə özün üçün. Hələ ki özüm üçün, yəni öz yaxın dostlar üçün, ailə üçün onu yənəmişdim. Bakıda Allah. Mağaz açmağı fikirləşsən. Hələ birinci Fransadan başlayayım, yəni sonra da mənə adamlar yəni istəsə göndərə bilərim də Fransadan, problemi bütün dünyaya göndəririk. Yeni roli ve patek çünkü çekti geziye Charlie beni seçecek çiçe kırıp çevirek üzerimden neki tek yoksa ekmek ve börek in the bando in the trap money power and respect cebimde bir dolu flex baba fly like a sinek icy head iki bilek doldur Hennessy'ye sec for the gang benim squad that's a set benim param wedding cake seninkisi krep drip like şelale senin gacı wet boynumdaki chain yeah chain on my neck drip çok pahalı havalı gacı şari çok pahalı like lifestyle bütün şişeler pahalı yine ez yine ben çok pahalı drip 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 pahalı havalı gacı şari çok pahalı like lifestyle bütün şişeler pahalı yine ez yine ben çok pahalı drip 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 bro biz doğuştan yüzdük köpek balıkların arasında yüzdük kafam güzel devirmişim burada yüzlük çöplüklerden çıkıp paranın içine düştük düşmanlarımızın arasında güldük yeah kuşun yedi kazan bülbül ha bad bitch ya da zümrü spliff'ı sardım şadi verdi bana küllük yeah Çok güzel. Hörmətli tamaşaçılar, çəkilişdə istifadə olunan bütün geyimlər Muradın öz geyimləridir. Murad hətta çamadanla gəlib, çəkilişimizə orada da çamadanı. Murad, hansı geyim tərzi daha çox və fotolar xoşuna gəldi? Bu geyim ona görə ki, sevdiyim rəng qaradır. Yəni, sadədir, qara rəng. Xoşuma gəldi, diskret ol, yəni çox görsən bir. Bakının ən çox hansı yerini bəyənirsən? Bütün yerini bəyənirəm, yəni mən bura turist kimiyəm də, yəni burada yaşamam, ona görə bütün yer mənim üçün gözəldir. Hər gündə təzə yerlərlə tanış olunam, yəni. Bu muzeydə olmuşdun? Bura gəlmişdim, amma imkanım olmuş bu muzeydə olam. Buranı da gördüm, çox sevindim, çox gözəldir. Bu yer çoxlu tarix var, yəni adam hiss edir ki, bu yerdə keçmişi var, yəni çox gözəldir. Elə gəlsən, burada da fotoları çəkək.
Murad fotosessiyamız yekunlaşır və biz içəri şəhərdə, Bakıda çalışdıq ki, sənin fotolarını çəkək. Sən də bizi xaricdə təmsil edirsən, necə deyərlər. Ümid edirəm ki, ürəyincə oldu hər bir şey. Çox sağ olun dəvət üçün. Çox məmnun oldum ki, belə qardaşlar belə efirə mənə dəvət elədiniz. Bütün hamıya, bütün komandaya sağ ol deyirəm, minnətdaram. Çox gözəl gün oldu. Bakını gəzdik hamımız bir yerdə. Bir dənə də belə maraqlı, yəni moment oldu, yadımdan çıxartmaram. Biz də sənə təşəkkürümüzü bildiririk. Vaxt ayırdın, çəkiliş üçün verişimizə qatıldın. Sənə gələcək kariyerinde uğurlar arzulayırıq. Gələn fotobluslarda görüşənə qədər sağ olun. Sağ olun. Sağ olun.